Bismillahirrahmanirrahim. Samin el-Hüccət Ali ibn Musa Rıza aleyhissalam buyurur, Qədirxumu tanıtdırmaq vacibdir. Allah Mütəal Qədirxum bayramına ehtiram edən şəxsin böyük və kiçik günahlarını bağışlayar və əgər həmin şəxs dünyasını dəyişərsə, onu şəhidlərin cərgəsində qərar verər. Bildiyiniz kimi Qədirxum hadisəsi demək olar ki, müsəlmanların müqəddiratını həll etdi. Amma müsəlmanlar ki, yəni həm o zamanda, həm indiki zamanda Qədirxum hadisəsinə laqeyd yanaşdılar və Əli əleyhissalamın vilayətini qəbul etmədilər. Elə həmin o şəxslər idi ki, müsəlmanların arasına fitnə saldılar və müsəlmanlar bir neçə təriqətə və məzhəbə bölündülər. Ki, həmin o hadisədə idi ki, Əziz Peyğəmbərimiz özünü müsəlmanlara tanıtılandan sonra buyurdu, mən kimin mövlasıyamsa, bu Əli də onun mövlasıdır. Əziz Peyğəmbərimiz aşkar bütün dəlilləri ilə necə lazımdırsa, o vaxt müsəlmanlara bunu çatdırdı. Amma əfsuslar olsun ki, Əziz Peyğəmbərimizin bu sözünə etina olunmadı və Əmir-əl-Müminin Əli ibn Əbi Talib əleyhissalamın haqqı əlindən qəsb olundu. Allahın vəliyyət izzət və cəlalına bizi Əhl-i Beyt əleyhissalamın məktəbində, yolunda sadiqədən qərar versin və bir an olsun belə bizi bu məktəbdən ayrı salmasın. Vəssalamu aleykum və rəhmətullahi və bərəkatuhu.